Bakıda bu aydan etibarən köhnə binalar yeni liftlərlə təmin olunacaq. Daha doğrusu 542 köhnə lift yenisi ilə əvəzlənəcək. Bunu Reala açıqlamasında Lift Təmir İstehsalat Birliyinin baş mühəndisi Mehdi Hüseynov bildirib. Bakı şəhərində 542 ədəd liftin yenisinə əvəz edilməsi nəzərdə tutulub ki, bu da Bakı şəhərinin bütün rayonlarına şamil olunur. Həmin liftlər inşallah iyun ayından etibarən ilk hissələr daxil olacaq, ilk gələcək və quraşdırma işləri artıq iyun ayından etibarən başlayacaq. Eyni zamanda quraşdırılmış liftlərdə xüsusi dispetçer sistemi də nəzərdə tutulub ki, o da vətəndaşların təhlükəsiz hərəkəti üçün lazım olan nəzarət mexanizmi də mövcudluğu olacaq. Eyni zamanda vətəndaşların təxliyəsi üçün UPS sistemləri də quraşdırılıb ki, işıq söndüyü halda vətəndaşlar təxliyəsi rahat şəkildə baş versin. Dispetçer sistemlərinin qurulması yeni liftlərdə birbaşa nəzarəti təmin edəcək. Bu da əlbəttə ki, liftlərin vaxtında yəni, müdaxilə olunması, eyni zamanda onların düzgün istifadəsini təminatına da şərait yaradacaq. Yəqin ki, bu xəbər ilk növbədə Əlvan dayını sevindirəcək. Yasamal rayon sakini Əlvan Səfərov artıq uzun illərdir lift sarıdan əziyyət çəkir. 95-dən burada yaşayıram. O gəldiyim müddətdə liftlər belə döyürdü. Biraz fərqli idi, işləyirdi normal falan. İndi binanın demək olar ki, liftlərin hardasa 90% xarab olub. Bax, iki gün bundan qabaq birinci blokda qışqırırdı səs-küy, getdim oraya, gördüm qışqırıb iki nəfər, zorla onu qapını araladım, iki dənə qızı oradan çıxartdım, onlar hazırlığa gəlmişdi orada, müəllim yanına. O qızları çıxartdım oradan, yaxşı qızlar iki nəfər idi, tək qalanda qorxurlar, eləyirlər. Və tez-tez liftlərdə uşaqların qalmasını mən şahid olmuşam, gözümlə görmüşəm. Və bu liftlərin demək olar ki, vaxtı çatıb. Müşahidə apardığımız əksər binalarda oxşar vəziyyət idi. Liftlərin qapısı hansısa məhsulların reklamlarına xidmət etsə də, özləri xidmətə yararsız təsiri bağışlayır. Qeyri-işlək düymələr, kirli paslı qapılar, yarı qaranlıq kabinə və hər bir istifadəçini məyus edən pis qoxu. Qeyd edək ki, bugün Lift Təmir İstehsalat Birliyi paytaxtı 5329 liftə xidmət göstərir. Bunların arasında çoxluğu təəssüf ki, istismar müddəti bitən liftlər təşkil edir. Bakı şəhər rayon mənzil kommunal təsərrüfat birliklərinin xidməti arasində 5329 liftdə müqavilə əsasında xidmət göstərir. Xidmət göstərən liftlər hər il texniki baxışdan keçir. İstismara yararlı olanlar Fövqəladə Hallar Nazirliyinin Dağ Mədən Nəzarət Dövlət Agentliyinin müfəttişliyi var. Onlarla birgə yoxlanışdan keçir. İstismar qaydalarına cavab verən liftlər istismara icazə alınır və bu liftlər vətəndaşların istifadəsində olur. Mehdi Hüseynov əmin edir ki, təzə liftlərdə UPS sistemi quraşdırılacaq. Yəni, işıqlar sönərsə, lift ən yaxın mərtəbədə dayanıb qapılarını açacaq. Gözləyək, köhnəliyin yeniliklə əvəzlənəcəyi günü.